Alimir deyir ki, deyir, bu ümmət yani ümmətlər içərisində ömrü qısa olan ümmətdir. Bu ümmətin ömrü qısadır. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ümmətimin ömrü 60-70 arası olacaq və onu keçənlər çox az olacaq. 60-70 arası keçənlər az olacaq. Yəni bu, yəni 100% və deyir ki, keçmiş ümmətlər amma çox yaşayırdılar. 1000 il, 2000 il. Məsələn Nuh aleyhissalam 950 il ancaq dəvət eləyir. Ancaq dəvəti 950 idi Quranda keçidə. 950 il dəvət, yəni 950 il ibadət. Dəvət özü ibadətdir. Amma ümmətin isə ömrü qısadır. Yəni sən istəsən də o illərə çatmamasan 200 libadat il ilə, 300 libadat il ilə, 500 libadat il ilə. Çünki ömür qısadır, çatmır. Amma Allah Taala özü tərəfindən lütf olaraq bu ümmətə müəyyən əməllər verir, mövsümlər. Ki o mövsümlərlə o keçmiş ümmətlərdəki o uzun illər edilən ibadətlərə çatmaq olur. Məsəl üçün mövsümlərdən də Ramazan ayı, Qadir gecəsi. Kim Qadir gecəsini İmanla və savabını Allahdan umaraq ibadətə keçirsə, keçmiş günahlara bağışlanır. Amma Qədirl gecəsi özü isə, hansı ki, Qadir gecəsində ibadətə müvəffəq olmaq, ibadətin özü 1000 aydan xeyirlidir. Yəni 1000 ay deyilə. Qədirl gecəsini ibadətlə keçirmək 1000 ay deyil. 1000 ay aydan daha xeyirlidir. 1000 ay 80 ildən çox ibadat eləsən də ondan xeyirlidir. Yəni bir qədər gecəsi. Bir Ramazan, iki Ramazan, ola bilər insan 10 Ramazan, 15 Ramazan həyatında qarşılaşdı da. 10 Ramazan isə gəlib minlə yaxın edir. Təkcə Ramazan. Həmin kimi başqa əməllər vardır. Yaxşı ki cümə günü məscidə gedən haqqında iküsülular və məscidə gedərsə tez gedər, imamə yaxınlaşar, imamı dinliyər. Və orada əziyyət verməsiz gedərkən, yəni məsciddə içəridə cemaata məhər addımı atdığı hər addım bir ilin ibadəti kimi yazılar. Atdığı hər addım Ramazan ayında Qədir gecəsində o geceni ibadete geçirmek ham müvaffak olur mu? Ki geceni ibadete geçirmek, namaz, Kur'an, zikir, el açıp dua etmek, 5 dakika, 10 dakika, yarım saat, 40 dakika, 1 saat. Yani ibadete geçirmek müvaffak adam, her adam müvaffak olmadı. Ancak Allah da onu müvaffak edildiğinden başka. Yemin müvəffəq olmaq üçün də müəyyən səbəblər var da, o səbəbləri yerinə yetirməsən ki, Allah müvəffəq eləsin. Çünki Allah da insanın çalışmasını bilir ki, çalışır, necədirsə, yaxşıdsa Allah da insanın müvəffəq eləyir. Allah bizi müvəffəq eləsin. Allah təvfik versin. O yoxsa belə insan öz əməli ilə heç nə edə bilməz. Hətta Allah təala o əməlləri səbəb eləsə də, yenə o səbəblərə müvəffəq edən kimdir? Allahdır də insan yərsə Allaha muhtaçdır. Qlob rəmasın ayın özün rəmasın ayında ibadətə keçinmək. Və ədəm olub ki rəmasına yaxın dünyasını dəyişir. Və vaxtda Ramazanda xəstələr ibadət eləyə bilmirib. Və ya, çox şey ola bilər. Təkcə im yani, dualıb istəmək lazımdır Allahdan. Çünki böyük fürsətdir. Vallahi böyük fürsətdir. Deyib peyğəmbər saldi, alimlər dedi ki, yəni, sən lazımınca Ramazanı qarşılamasan, layiqincə dəyərləndirməsən, qiymətləndirməsən, deyə Vaysal ona. Vaysal ona ki, deyə səma əhlinin ən xeyirlisi, mələklər içərisində ən xeyirlisi de, sənə bədualıyır. Ramazanı əgər layiqincə dəyərləndirməsən, və yer əhlinində bəşəriyyətin ən xeyirlisi sənə amin deyir ona. Ki Cebrail mələk Deyik ki Ramazan'a yetişib günahları bağışlanmayanın üzü yerlə sülütünsün və hətta uzaq olsun. Rəhmətindən Allahın xeyirlərdən, cənnətdən uzaq olsun. Bədualıyir və peyğəmbər sallallahu əleyhi de, və səlləmə amin deyir. Alimlər də ki, məsələ çox ciddi və təhlükəlidir. İnsan lazımınca, layiqincə dəyərləndir məsəl Ramazanı ibadətlərlə, zikr, dua Allah'a yalvararaq keçirməsə xeyrinə yox, əksinə olur insan. Onu deyir Ramazan hər adama rəhmət olmur. Kimə sə rəhmət, kiməsə əksinədir. Yəni Ramazan sadəcə ilə oruç tutdun. Peyğəmbər sallallahu əleyhi və səlləmindən ki nə qədər oruç tutanlar var ki, onun oruclarından çıxan ancaq acılıq və susuzluqdur. Elə işin çatmır. Ömür də qısadır da, bilmirsən gələn il Ramazana çıxılacaqsan, çat çatmayacaqsan. Onu görə ciddi çalışmaq lazımdır. Amma ki Şabanın 15-ci gecəsi e, ibadət, xüsusi nəsə dua belə şey yoxdur. Sadəcə olaraq Allah Taalanın özünün elə dini peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verir ki, 15-ci gecə Allah Taala bağışlayır. Yəni insan nə eləyir? İbadətmə eləməli, nəsə eləməli. Peyğəmbər sallallahu əleyhi və səlləm həmin gecəni xüsusi ibadət, nəsə belə bir dua eləməyir sahabələr eləməyiblər. Sahabələrin dövründən sonra çıxıbdı müəyyən şeylər, təbiinlərdən, təbiinlərdən sonra və bəzi alimlər də əsas ümmətdən bəzən onlardan götürüblər. Müəyyən ibadət, bu gecəni ibadət eləmək amma peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrlə eləməyiblər. Ona görə alimlər deyək ki, bu gecədə müəyyən xüsusi dua, zikir, xüsusi ibadət yoxdur. Sadəcə Allah təalanın elədiyini xəbər verir ki, Allahla bağışlayır. Yoksuzsa, İlk, e, i̇bn sal adətində yoxdur məsələn. Hər gecə hərfə namaz qılmağım. Yəni məboli 15-də durub qırsam onda bir problem var. Heç qlan deyil. Heç qlan deyil. Mənim təşrih hallarına qayıtdırım. Səyirsən. İstər ki ibadətlə keçsində bu gecəni. Əyə el olmaz. Artıq xüsusiləşdirildi o gecəni. İbn Hüseyn ibn Ramal buyurur ki, Nişabanın 15-ci gecəsi, Rəcəbin 15-ci gecəsi deyilir bir ayrıca bir Xüsusiyyət yoxdur, keyfiyyət də belədir axı. Ki sən nəsə eləməlsən, insan müsəlman nəsə eləsin deyə.